Ermənilərin Tovuz istiqamətində hücumunun qarşısını alan ordumuz şəhid verdi. Azərbaycan tərəfi itkilərlə bağlı rəsmi məlumatlar açıqlasa da erməni tərəfi heç bir itki vermədiyini iddia edir. Rəsmi Yerevan toqquşmalara görə Azərbaycan tərəfini günahlandırır. Ermənistan Müdafiə Nazirliyinin sözçüsü Şuşan Sepyan bildirir ki, Azərbaycan əskərləri UAZ markalı maşınla sərhədi keçməyə cəhd göstərdikdən sonra ermənilər xəbərdarlıq atəşi açaraq həmin əskərlərin maşını tərk etməyə məcbur ediblər. Sepyan bir saat sonra Azərbaycan qoşunlarının ikinci dəfə sərhədi keçməyə cəhd etdiklərini bildirib. Bu dəfə onların artilleriya ateşinden istifadə etdikleri deyilir. Sosial şəbəkələrdə ermənilərin 30'dan çox itki verdiği haqda məlumatlar yayılıb. Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Şuşan Stepyanın Facebook'da yaydığı açıqlamaya rəy bildirən ermənilərin dedikleri bunu təsdiqləyir. Maria Maria adlı istifadəçi yazır. Siz insanları aldadırsınız. Mənim qohumum orada qulluq edir. Artıq 30'a qədər itkimiz var. Artur Minasyan adlı istifadəçi isə 17 nəfərin öldüyü, 9 nəfərin yaralandığını qeyd edib. Teresa Manasyan adlı istifadəçi isə itkilərə görə Ermənistan tərəfini etiraz edib, bütün bunlar ədalətli şəkildə nə vaxt bitəcək deyə yazıb.